Cera Beynəlxalq Piano müsabiqəsinin dinləmələri keçirildi və çox uğurlu keçirildi. Bu dinləmədə gənc piyanoçular və bizim Bakı Musika Akademiyasının tələbələri və eyni zamanda məzunları da iştirak etdi və bu artıq ilk dəfə deyil. Keçən ildə biz bu seçimi etmişdik və müəyyən musiqiçilərimiz Fujera Beynəlxalq Piano müsabiqəsində qalib olmuşlar və biz çox ümidvarıq ki, bu ilki seçimdən sonra da onlar qalib olacaqlar bu ilki deməli, müsabiqədə və bu müsabiqənin təşkilində və çox gözəl keçirilməsində biz əlbəttə ki, Şeyx Muhammed Əl-Şərqiyə böyük təşəkkürümüzü bildiririk və ümid varım ki, bu ildə qalib olacaq və hər il bu festivalda iştirak edəcək bu müsabiqədə.